Goranboy sakini Tərtərdə minaya düşüb. Hadisə rayonun Həsənqaya kəndində qeydə alınıb. 1976-cı il təvəllüdlü Goranboy rayon Xoylu kənd sakini Həsənov Elnur Tofiqoğlu heyvan otararkən minaya düşüb. Yaralı Bərdə diaqnostika mərkəzinə çatdırılıb. Onun hər iki ayağının aşağı hissəsi travmatik amputasiya olunub. Baş prokurorluq Tərtərdə mina partlayışı barədə məlumat yayıb. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır.